bizim Azərbaycan ordusu tərəfindən darmadağın edildi. Hətta özləri belə bizi pusquya salmaq istəyərkən özləri pusquya düşdülər. Hər biz azad edədiyimiz torpaqların ilk tərəfində idi. Çünki ön cəbhəsində idi. Ora gücü vermişdilər ki, burdan heç nə keçə aşıla bilməsin. Orada olan bunkerlər var idi ki, onun içi tank belə bunkerin içinə girirdi. Daşı daş üstə qoymayıblar. Nə bütün evi, bütün məscidləri belə yandırıb töküblər, darmadağın ediblər. Onlar hər qarış bir yerdən sanki özlərinə səngər kimi istifadə edirlər. Məscidi belə özlərinə səngər kimi götürüb istifadə edirlər ki, ta ki buranı qoruyaq, buranı saxlayaq. Bir insan ki məscidi özünə necə deyim sizə, bir blindaj kimi istifadə edən insan təbii ki bunun niyyəti bilinir nədir, nə etmək istəyir. Yəni o biz elə şeyləri gördükcə bizim ümumiyyətlə onlara qarşı bir az da amansız olurduq. Vur. Bax, mən burdan bir qalib ordunun əsgəri kimi mən burdan demək istəyirəm ki, erməni mətbuatı həqiqətən gizlədir. Çünki təkcə Cəbrayil istiqamətində, hələ Füzulini demirəm, təkcə Cəbrayil istiqamətində o eşalonlar yarılanda onların bəlkə də bir elə 1000-1500 şəxsiyyəti orada məhv oldu. Adicə 5-6 eşalon yarılanda 1000-1500 şəxsiyyəti orada məhv oldu onların. Hələ Qubadlı, Şuşa, Laçın, Xocavəndi demirəm. Laçın istiqam biz Cəbrayıldan Qubadlıya gedəndə onların leşləri, meyitlərini görürdü. Leşləri. İnanın ki, necə deyim sizə, paramparça, leş, məsəl üçün leş olar ki, məsəl üçün ayrı-ayrı arasında məsafə olar. Bunların ordularında gör necə pərakəndəliyi var ki, leşlər 10-15-5 yerdə. Çünki bunların döyüş ruhu yoxdur, bilmirlər necə döyüşsünlər, necə döyüşə girsinlər. Ancaq topa şəkilində hədəf olurlar. Yəni, döyüşə girməyin pərakəndəliyi, yəni ağır nəticəsi olardı. Yəni, Laçın istiqamətində də biz dağa qalxanda hər ordunun işi deyil, inanın sizə, yüksəkliyi 3370 metrə idi səhvələrməmizə biz dağa qalxanda. Hər bəlkə də dünyada bəlkə də az sayda belə ordu olar ki, o yüksəkliyi qalxa-qalxa, o meşəlikdən, dağlardan qalxa-qalxa, o çaylardan qalxa-qalxa, o düşmən postlarını məhv eləyə qalxa-qalxa, o ağır texnika ilə yuxarı necə qalxmaq, biz qalxanda belə özümdə elə ruh yaranırdı ki, bəzən içimdə yorğunluq hiss olurdu, amma döyüş yoldaşımı, o ermənin leşini görəndə deyirdim, biz bunun üçün gəlmişik, biz torpağımız üçün gəlmişik, gedməliyik axıra kimi. Yəni, o leşlərdir, onların atdığı silah sursatlardır. Onlar silah sursatı atırdı, biz istifadə edirdik. Yenidən onlara istifadə edirdik. Biz onların silah sursatını düzdür, bizdə silah sursat cəhətdən həqiqətən heç bir problem yox idi. Daşı yol boyu bizim postlara qədər, yol boyu silah sursatdır, nə qədər təminat istəyirsən var. Amma yenə də biz onların qənimət kimi götürüb öz silahları ilə özlərini məhv edirdik. Özlərini məhv edirdiyi, özlərinin
bizi görən kimi, bizi görən kimi, inanın Orxan bəy, bizi görən kimi onlar məsafəni uzadırlar. Bizdən 150-200 metrə az hallı olar ki, onlar girər döyüşə. Məsafəni görən kimi uzadırlar. Qaçırlar, biz də arxasıca gedirik. Qaçdıqca biz onların hədəfini vururuq. Onlar qaçdıqda bizə yerini bildirir ki, hara qaçmaq istəyirlər. Maşallah, eşq olsun. Bizim də artilleriyamız həmən yeri dağırdan darmadağın edir, biz giririk. Yəni, onlar özləri də etiraf elədilər ki, biz öz mətbuatı da etiraf elədi ki, biz köhnə texnikalarla döyüşürük, amma Azərbaycan həm yeni silahlardır, yeni növ silahlardır, həm 92-ci il ordusu deyil, yeni yaranmış ordudur, yeni döyüşkən ruhu ordudur. Halkımıza böyük qələbənin sevincini yaşadan Müdafiə Nazirliyi, xüsusi təyinatlı qüvvələrinin hərbi qoluçları tribun önündən keçir. Üç qutudan ibarət parad heyətinə xüsusi təyinatlı qüvvələrin komandanı vətən müharibəsi qəhrəmanı general leytenant Hikmet Mirzayev başçılık edir. Onlar bizim zabitlərimiz, əskərlərimizi döyüş yoldaşlarımız. Xüsusi təyinatlığımızı görəndə inanın, inanın onların qara yuxusuydu. Hər an onlar necə deyim sizə qorxudaydı ki, bu dəqiqə gələcəklər, indi gələcəklər. Biz o xüsusi təyinatlarımızı belə görəndə sanki biz də olurduq xüsusi təyinatda. Özümüzü elə qüvvətli hiss edirdi ki, yəni varsa, yoxsa dünyada biz yanacaq, bizim ordumuzdur. Həqiqətən, yəni insan sanki yeriyəndə belə elə bilirsən ağır artilleriya gedir, canlı qüvvə gedir, elə bilir raket gedir düşmənin üstünə. Həqiqətən, onların döyüş taktikası, onların bir-biri necə başa düşməsi, qırağdan baxırdım onların necə döyüşə girməyinə, inanmırdım ki, yəni bu erməni bunu görən kimi qaçacaq, çünki başqa yolu yoxdur. Həqiqətən də ermənilər etiraf edirlər ki, yəni biz onları vırırıq, onlar bizim üstümüzə gəlir. Laçın istiqamətində döyüşə qalxdıq. Müharibənin 43-cü günü idi. 43-cü günü idi. Postumuzda ermənilər düşmənimiz bizi pusquya salmaq istəyirlər. Amma özləri pusquya düşdü. İrəli! İrəli! Allah Allah! Düzdür, bizim yerləşdiyimiz yer dağın döşüydü, onlar bizdən hündürdüydülər. Amma çünki onların başqa yolu yox idi. Çünki Şuşa yolu bağlanmışdı, Kəlbəcərdən bir istiqamət bağlanmışdı. Onlar qalmışdılar mühasirədə, onların başqa yolu yox idi, çıxış yolu yox idi. Onlar ancaq başlayırlar özlərini qorumaq üçün ancaq atışmaya və yaxud da minamiyotdan bizə minamiyot atırdılar. Başqa, yəni onların üzə yolu yox idi. İndi maşınlar vururuz, maşınlar vururuz, yağlı.
biz hər an oranı hücum edib götürə bilərdik. Sadəcə biz gözləyirdik, yəni bu hərbi sir olduğuna görə mən demirəm bunu, biz gözləyirdik. Ayın 8-i atışmamız başladı, ücə biz onları keçirdik hücuma. Hücuma keçirdik, ücə həmən o yeri götürmək üçün ücə vaxtı idi, ücə ora götürülməli idi. Onlar başladılar, bizim orada onların bir çox əskərlərini, düşmənin bir çox əskərlərini darmadağını, yəni onlar demək olar atıb qaçırdılar. Biz orada haradasa 60 nəfər şəxsiyyət idik. İnandırım sizi, 60 nəfər şəxsiyyət sanki 1000 nəfər görsənirdi. Elə böyük bir necə deyim sizə, abu hava yaralmışdı orada. Düşmən elə bilirdi ki, düşmən özü görüb təəccüb içində yaranır ki, bunlar minamyotun üstündə necə gəlirlər? Bunlar, yəni bu belə özləri də çaşqınlıq içində qalmışdı. Biz həmən o yeri darmadağın eləyəndən sonra onlar minamyot atdılar. Minamyotdan başladılar bizdə. Düzdür, atdıqları elə də çox bəzən bizdən uzaq gedirdi. Amma çox təəssüf eləyirəm ki, atılan minamyotlardan biri də mənim ayağıma dəydi. Sol ayağımda iki qəlpə yarası aldım. Təxliyə olunarkən arxamca bir minamyot da atdılar. Məni 30-40 metr çırptı qayaya, beyin sirkələnməsi oldu, yəni huşum itdi. Orada bir komandirim qolundan bəş yaralandı, bir-iki nəfər, yəni bizim orada demək olar şəhidimiz olmadı. Çünki biz o nöqtəni götürülmüş, şəhidimiz olmadı, yaralarımız oldu. Bu müharibədir, müharibədə yaralı itki reallıqdır, amma necə reallıqdır? Məsəl üçün, bu mövqeyi götürmək üçün ən az sayda itki ilə biz döyüşə girirdik, ən az sayda. Çünki psixoloji olaraq bizə elə təlimlər keçirilirdi, elə beynimiz ruh yüksəliyindədir ki, yəni öldü var, döndü yoxdur. Düzdür, mən o torpaqların heç biri görməmişdim. Mən çünki Sumqayıtdan anadan olmuşdum, əslimiz bizim Qubadlıdandır, mən o torpaqları görməmişdim. Amma mən o torpaqlara girəndə, mən Qubadlıdan atama zəng açanda ki, kəndimizdəyəm, atam duruxdu, ağladı. Dedim, yücə ağlamaq vaxtı deyil, yücə qürur vaxtıdır, qürur hissi oyatmaq. Yəni, o torpaqların havası, Orxan bəy, Füzulidən tutmuş Laçına qədər insan o qədər qürur hissi oyanır ki, insan havasını çəkir, sanki elə bilirsən ki, torpaq sənə deyir ki, doğrudan da yiyəsi gəlib çıxıb buranın. Suyu, havası, hətta orada quru çörə yiysən də belənsinə insana elə biləcəksən ki, dünyanın ən böyük neymətin yemisən. Həqiqətən bu belə idi. Yəni, orada olan döyüş ruhu, orada olan çətinliklər bizim gözümüzə heç nə yəni görsənmirdi. Çünki biz bilirdik haradayıq, biz öz torpağımızda döyüşürdük, biz öz torpağımız üçün gəlmişdik. Özləri də bilirdilər ki, bunlar müvəqqəti idi orada, biz onları həqiqətən əzdik, belin qırdıq, onların məhv elədik, ümumiyyətlə elə bir hala salındı ki, Ermənistan ordusu, onlar biz tərəfə baxmayacaqlar, onlar özləri də etiraf edirlər ki, həqiqətən bir də biz tərəfə baxmayacaq, onlar bir də müharibə eləsələr, yücə yer avanda olacaq müharibə. Özləri bunu çox gözəl bilir, bilir sərhəd haradadır, hara kimi gəlib çıxmışıq, haradayıq, Azərbaycan ordusu haradadır. Onlar bir də müharibə başlasa, müharibə Ermənistanda olacaq. Müharibə itkisiz olmur, şəhidlərimiz oldu, Allah şəhidlərimizə rəhmət eləsin. Yarallarımız var, yarallarımıza, qazilərimizə Allah hamısına şəfa diləyirəm. Şəhid analarına Allah səbir versin. Həqiqətən şəhid analarının övladları, biz də onların övladları. Biz şəhidlərimizi qarşısında baş əyirik, onların hesabına biz ayaq üstə gəzirik torpaqlarımızı. Biz həqiqətən bu 27 ildə olan ləkəni üstümüzdən yuduq. Yəni, biz hər yerdə baş uca gəzəcəyik. Bütün dünyada başımız uca olacaq. Sözümü bir qısa sözlə bitirmək istəyirəm. Həqiqətən Azərbaycan ordusu, Türk ordusu
dünyada məğlub edilməz ordudur. Biz Ermənistan ordusu və yaxud dünya hamısı eşitsin ki, biz indi də varıq, sabah da olacağıq, həmişə də olacağıq. Çünki biz qalib ordunun əskərləri, biz Türk ordusu, Azərbaycan ordusu məğlub edilməz ordudur. Bizi heç kim yenə bilməz, dünya bunu gördü, dünya bunu dərk elədi. Azərbaycan kəlməsindən dahilərin ölməz eşiq onların dodağında biz gedirik gələcəyə istiqlal soranda yalan düşmən tarix tutubdur göz dikibdir göydən gələn qüdrətmə min illərlə yanan ocaq hər rüzgara sönəndi azadlığa könül verən bu sevdadan dönəndi azadlığa könül verən